Klassik edebiyata gedmirəm, vaxtınızı çox alaram. Müasir poeziyadan, hər şairdən bir bən şeir deyəcəm qulaq asaq. Mən indi bildim ki, çox çətin imiş dünyanı düşünən bir şair olmaq. Bəzən öz-özümə düşünürəm mən, ürək boşaldıqca niyyət olmayır. Yalnız şiir yazmaq gəlir əlimdən, o da ki, hər yerdə, hər vaxt olmayır. Səməd Vurğun, hər sənət oğluna alqışlar deyin, tərif də şairin qanadlarıdır. Şairlər vətənin ən çox hər köyün, ən çox da döyülən evladlarıdır. Məmməd Araz, bir qoşma yazmaqla dağdan arandan şairlik olmayır, asan olmayır. Dəmir əridəndən, qaya yarandan şairin əziyyəti asan olmayır. Hər rək bu yola gətirməyir tab. Şairlik nə bəylik, nə sultanlıqdır. Şairlik ən böyük əziyyət, əzab. Şairlik ən böyük qəhrəmanlıqdır. Tofiq Bayram, bir kam almadınız siz ki doyunca. Sizə xoşbaxt deyən tanımır sizi. Heç kəs çəkə bilməz ömrü boyunca sizin bizə gündə çəkdiyinizi. Bəxtiyar Vəhəbzadə, bir gün içində şair çəkəni bir yerə yığılıb, illər çəkməyib, hüzunlu çəkəni, sabır çəkəni, dəvələr daşıyıb, fillər çəkməyib. Hüseyin Arif, könül, kef də çəkdim, əzab da çəkdim, çəkdiyim kefi də əzab da çəkdim. Osman Sərvər, söz qəlbimdə cərgələnib, səhv çəkib, bir arıdır, öz balını saf çəkib. Dərdi alıb, qəmi satıb, kef çəkib, görün şair nə aləmdə yaşayır. Zəlimxan Yaqub, hər bəla, hər möhlət özündən gələr. Başına nə gəlsə, sözündən gələr. Ay, düzdə tapdığı da gözündən gələr. Şairə zəhər deyim, aşı dünyanın. Heydər Ələddin oğlum. Heydər Ələddin oğlum cəmizə 6-ca kupletdiyi bir şiir var. Şair bəyaları şiir yerlər. Ondan da bircə kupletdiyim qulaq asın. Yazmasa o günü qara sanarlar. Hər bəndi misranı qala sanarlar. Şairlər şiirini bala salanlar. Şair balaları şiir yerlər. Qələm dostlarım. Baldan şirin olur bala dünyada. Ev eşik yurd yuva başına dönün. Qələmin başına döndüz nə fayda? Gedin balanızın başına dönün. Qələmin başına döndüz nə fayda? Gedin balanızın başına dönün. Heydər, vaxt aralıb, ötüşür illər. Yaz yarad, sağalsın, dərdli körünlər. Daim yaşayacaqdır, sözünü illər. Xəzinə xalqınsa, ləl itə bilməz. Xəzinə xalqınsa, ləl itə bilməz. Bu misaları yüzlərlə artırmaq olar. Çünki şairlik könüllə, ruhla bağlıdır. Zəlimxan Yaqubun cəmisi 8-ci misalıq bir şiiri var. Füzuli Sabir. Gözəlliyə, gözələ könlünü bağlayanda Füzuli heyrət dedi. Millətinin halına güləndə, ağlayanda Sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yapdılar və ölümlü dünyada bir ölməzlik tapdılar. Hər birisi bu həyatda həyat qədər qalası, Azərbaycan şiirinin biri heyrət qalası, biri qeyrət qalası. Məmməd Araza qayıdıram. Söz gərək, ox keçməz, qayadan keçə. Yoxdursa sözünün kəsəri yazma. Özün sevməyincə, sevilməyincə, özgədən məhəbbət əsəri yazma. Özün sevməyincə, sevilməyincə, özgədən məhəbbət əsəri yazma. Məcnunluq gözəldir bu nədir deyə, hər cahil anlamaz bu ülviyyəti. Yazıq o kəsdir ki, yoxdur bir şeyə, nə sonsuz nifrəti, nə məhəbbəti. Bəf Həzrət Adəmdən başladı, ta sonuncu insan bu dünyədə qalana qədər davam edir. Əslində siyasətin özü də məhəbbətdir. Məhəbbətsiz heç nə yoxdur, ola da bilməz. Hətta o dinlənməyən daşın özünü də bilən sevgilə dinləndirmək onları. Ürəyin daşdır mı? Demə, ay insan, duymağı bacarsan, daş da gözəldir. Yəni, sevgi qədər uzun ömürlü əbədi dünyada heç nə yoxdur, ola da bilməz. Başqa mövzular 5-ci, 10-cu, 15-ci, 3-cü aparıcı qüvvələrdir. Amma əsl ana xətt sevgidir, məhəbbətdir. Nizami deyir ki, həqiqi məhəbbət bir məhəbbətdir, ilki də, sonu da əbədiyyətdir. Yəni, o Allaha olan sevgi nəzərdə tutur. Füzuli deyir ki, Məcnunla mənim dərdimin əfsanəsi birdir. Dil ayrıdırsa, aşıq divanəsi birdir. Sinəmdəki oxları bədim, dedim çək, yeni bir ox vurdun, dedin al.
Oxlarımın xanəsi birdir, qəlbim tək sənə tutdu, əzizdir yerin orada, qiymətli sədəfdir ki, dürdanəsi birdir. Ahım başım üstə çadır qurdu Füzuli, ta söyləyər onda çarx ilə çarşanəsi birdir. Yəni dünyanın yaddaşında yaşayan dahilərin hamısı yaddaşlara məhəbbətlə, sevgi ilə köçüb, ona görə də ona təbii baxmaq lazımdır. Sənətdə məcnunluq var, yanığı var. Hər kəs öz sənətinin məcnun olmalıdır. Müşfiq yazır ki səhər poemasında. El də bilir, duman sevir səhərini, kim bəyənməz belə gözəl pərini. Ağıllıdır, duyğuludur, gözəldir. Başdan başa bayatıdır, qəzəldir. Hər aşiqin bir canana meyli var. Hər məcnunun dağa salan leyli var. Mən məcnunam, şiir də mən leylimdir.